Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Efirdə xəbərlərdir, studiyada Ülviyə Əliyeva. Gürcüstan Daxili İşlər Nazirliyi tərəfindən General Samson Qutatalıcının qətlinin üstü açılıb. Bu haqda Daxili İşlər Nazirinin müavini Natriya Mezvrişvili məlumat verib. KVMK-la polis şöbəsinin əməkdaşları keçirdikləri xüsusi əməliyyat və istintak hərəkətləri nəticəsində məhkəmənin qərarı ilə 1981-ci il təvəllüdlü Gürcüstan vətəndaşı həbs edilib. Bu şəxs qəsdən adam öldürmə və ordu silahı əldə etmək, saxlama və istifadəsindən ittiham olunur. Bu insanın törətdiyi cinayət 7 ildən 15 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutur. İstintak təqsirləndirilən şəxs cari ilin 15 yanvarında İstanbul bazarı ərazisində Qutatalıcı ilə birgə onun otağına daxil olduğunu müəyyən edib. Otaqda Qutatalıcı ilə təqsirlənən şəxs arasında maliyyə məsələləri ilə əlaqədə şifahi söz atışması baş verib. Bundan sonra təqsirlənən şəxs ordu silahdan generala atəş açaraq daha sonra binanı tərk edib. Aldığı güllə yarasından Qutatalıcı yerindəcə keçinib. Faktla bağlı Gürcüstan Respublikası Cinayət Məcəlləsinin 236-cı və 108-ci maddəsinin 2-ci və 3-cü hissəsi ilə, yəni qəsdən adam öldürmə və ordu silahının qanunsuz əldə edilməsi, saxlanması və istifadəsi maddəsi ilə cinayət işi açılıb. 2008-ci il Rus-Gürcüstan müharibəsindən 10 il ötür. Bu hadisə ilə əlaqədar Kvemkatli regionunda bir neçə tədbir keçirilib. Bu gün səhər tezdən Rustavidə yerli hakimiyyət nümayəndələri və Mir İrakli Tabağova qəhrəmanlar memorialı önünə əkril qoyaraq müharibədə həlak olan insanları yad ediblər. Bundan başqa bu günə həsr olunmuş sərgi muzey həyətində keçirilib. Sərgidə müharibədə həlak olan qəhrəmanların şəkilləri və şəxsi əşyaları təqdim olunub. Bu tədbirdə həlak olan əsgərlərin ailə üzvləri, yerli hakimiyyət nümayəndələri və maraqlanan şəhər sakinləri iştirak edib. Böyük ekranda bu günə həsr olunmuş video çərx nümayiş etdirilib. Daha sonra orkestr və pirosmanə ansamblının çıxış edib. Belə tədbiri regionumuzun digər bələdiyyələrində keçirilib. Qardabani bələdiyyəsində də 2008-ci il Rus-Gürcüstan müharibəsində həlak olan əsgərlər yad edilib. Bu gün Qardaban meri Ramaz Budağaşvili, Bələdiyyə Şurasının sədri Təhriyyəl Cəmxoteli və Kvemkatli qubernator müavini Kaxa Kabaridze müharibədə şəhid olmuş 4 qəhrəman əsgərin qəbri önünə gül və əkril qoyaraq əsgərlərin ailə üzvlərinə başsağlığı veriblər. Onlar Gürcüstan tarixində belə qara səhifələrin çox olmasına baxmayaraq, gələcək nəsil üçün yeni ağ səhifələrdə yeni tarixin yazılmasını müasir gəncin nəslinin əlində olduğunu vurğulayıb. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Hal-hazırda mövcud vəziyyətdə əldə olunan məlumatlara əsaslanaraq onu deyə bilərik ki, Marxas Kabauri də bu cinayət törədə bilməzdi. Bu haqda Xada dərəsində Smith ailəsinin qətlinə günahlandırılan 19 yaşlı çoban Marxas Kabauri'nin vəkili məlumat verib. Vəkil Aleksandr Kobayidze'nin sözlərinə görə, Kabauri qatil yox, bu cinayət işində əsas şahiddir. Kabauri cinayəti təqzib edib və qətlə yetirmiş Laura Smith'ə cinsiz zorakılığını inkar edib. Vəkil ekspertizanın düzgün keçirilmədiyini istisna etmir. Müdafiə tərəfi öz mövqeyini sübut etmək üçün bir neçə ekspertiza təyin etmək niyyətindədir. Qətildə təxminən 7 nəfərin iştirak etdiyi güman olunur. Gürcüstan Prezidenti Georgi Margalaşvili avqust müharibəsi zamanı qətlə yetirmiş qurbanların xatirəsini Mutqvəyətin qarşılıq qəbristanlığına yad edən zaman öz çıxışında ölkəmizin qələbəsi və birləşməsini daha da yaxınlaşdığını, nə əxlaq, nə də inanımızın sınmadığını və xarici ölkələr tərəfindən dəstəyinin artdığını bəyan edib. O, 2008-ci il müharibəsinin Gürcüstana ilk hücum olmadığını vurğulayıb. Avqust faciəsindən 10 il ötür. Bugün keçmişlə bağlı döyüşümüz zaman ölkənin qələbəsi və birləşməsini daha da yaxınlaşdığını görürük. Bu ağır gündə sinəsində bu ağır yükü gəzdirən insanlara onu demək istəyirəm ki, bizim qələbəmiz yaxınlaşır deyə Margalaşvili bəyan edib. 21-ci əsrdə insan münasibətlərinin mümkün qədər az məni olduğu bir zamanda biz Gürcüstan ərazisindəki tel bariyeri arxasında yaşayırıq. Əlbəttə ki, bu qəbul edilməzdir və əminəm ki, vaxt obyektiv və ədalətli şəkildə hər şeyi öz yoluna qoyacaq. Bu haqda Gürcüstan Baş Nazir Mahmud Qabaqdadze 2008-ci il Gürcüstan-Rus müharibəsində həsr olunmuş tədbirdə çıxışı zamanı bəyan edib. Bu, Rusiyanın Gürcüstana qarşı həyata keçirdiyi daha bir təcavüzkar aktdır. Bu müharibədə 170 əsgər və 200-dən artıq dinc əhali həlak olub. Minlərlə insan yaşadıqları torpaqlardan qaçqın düşüb. Mən bu müharibədə həlak olan insanların ruhu önündə baş əyirəm. Bu çağırışlara cavab olaraq bütün insanların potensial və istedadını həyata keçirə biləcəyi həqiqətən Avropada güclü bir dövlətin qurulmasına çalışmalıyıq deyə Baxdadze vurğulayıb. İndi isə dünya xəbərlərindən tanış olun.
Fransa Xarici İşlər Nazirliyi 2008-ci il Rusiya-Gürcüstan müharibəsinin 10-cu il dönümü ilə bağlı bəyanat nəşr etdirib. Burada Rusiya Federasiyasının 12 avqust 2008-ci il atəşkəs haqqında sazişinə əsasən beynəlxalq ötəliklərini yerinə yetirməyə çağırıb. Fransa Gürcüstanı beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində Gürcüstanın suverenliyi və ərazi bütövlüyünün sadiqliyini təsdiqləyib və Rusiyanın 12 avqust və 8 sentyabr 2008-ci il tarixi sazişləri əsasında həyata keçirilmiş öhdəlikləri tam yerinə yetirməyə səsləyib. Bəyanatda vurğulanır ki, Abxaziya və Cənubi Osetiyanın özünü elan etdiyi separatçı bölgələrin bir tərəfli tanınması Gürcüstanın suverenliyi və beynəlxalq səviyyədə tanınmış sərhədlərin pozulmasına qarşıdır. Fransa 12 avqust 2008-ci ildə atəşkəs razılaşmasının həyata keçirilməsinə nail olmaq üçün beynəlxalq hüququn əsas prinsiplərinə uyğun olaraq Gürcüstanda münaqişənin sülh yolu ilə həllini dəstəkləməyə davam edəcək deyə bəyanamədə bildirilir. Mike Pompeo'nun təşəbbüsü ilə Gürcüstan Prezidenti və Amerika Dövlət Katibi arasında telefon danışığı baş verib. Gürcüstan Prezidenti Administrasiyasının mətbuat xidmətinin verdiyi məlumata əsasən, Mike Pompeo Gürcüstan ərazi bütövlüyü və suverenliyi üçün möhkəm və sarsılmaz dəstək olduqlarını bir daha təsdiqləyib. Amerika Dövlət Katibi Gürcüstan ərazisinin işğalı ilə heç zaman razılaşmayacağını, Gürcüstanın Rusiyanın hərbi təcavüzündən 10 il sonra belə mövcud olan problemlərini aradan qaldırmağa kömək edəcəklərini vurğulayıblar. Gürcüstan Prezidenti Amerika tərəfindən ifadə edilən möhkəm dəstəyə görə Mike Pompeo'ya təşəkkür edib. Georgi Margelaşvili qeyd edib ki, bu dəstək xüsusilə Trump administrasiyası tərəfindən hiss olunur və NATO-nun Brüssel samitində səfər zamanı Gürcüstan və Amerika prezidentləri arasında baş verən mühüm söhbətlər xatırlanıb. Tərəflər həmçinin NATO-nun zirvə görüşündə qəbul edilmiş sazişlərin həyata keçirilməsinin konkret yollarını müzakirə ediblər. İspaniyanın Valensiya əyalətində tuğyan edən meşə yanğınları nəticəsində 3000-dən çox insan evakuasiya edilib. Bu haqda Fövqəladə Hallar Koordinasiya Mərkəzi məlumat verir. Artıq bir neçə gündür ki, yanğın söndürənlər meşə yanğınlarının öhdəsindən gələ bilmir. Bu ərazidə 2600 hektar meşə yanaraq külü qalıb. 200-dən artıq ev məhv edilib. Bu ərazidə yaxın yerlərdə daha 2600 insan evakuasiya edilib. Yanğının söndürülməsi 300 yanğın söndürən, 25 aviatexnika və yerüstü texnika iştirak edib. Kömək üçün fəlakət zonasına hərbi qüvvələr səfərbər olunub. Yanğının səbəbi Avropada bir həftə davam edən dözülməz istilərdir. Xatırladaq ki, bu ərazidə bir həftədir ki, havanın temperaturu 45 dərəcədir. Bugünə olan xəbərlərimiz bu qədər. Eyni zaman və eyni məkanda görüşmək ümidi ilə xudafiz.